İnnab komandası adlanan hər birinizə salamlar. Bugün video dərsimizin 41-ci hissəsini çəkirik. Bu video dərsimizdə multiple line regression haqqında məlumat verəcəyik və bu analizi STATA proqramı üzərində aparacağıq, vaxtımədən keçəcək proqram üzərinə və analizi hansı formada həyata keçirməliyik, buna baxaq. Yoldaşlar, multiple regression analizini hansı formada həyata keçirə bilərik STATA üzərində, buna baxmalıyıq. Onun üçün fayla gəlirəm və open deyirəm. Burada multiple regression example var. Özünüz də axtarıb nümunələr arasında bu analizi apara bilərsiniz. Multiple regression məlumatını bura əlavə etdim. Məlumatlarıma baxmaq üçün buranı istifadə edə bilərəm. Görürəm ki, 50 nəfərin məlumatım var. Burada da zaten məlumatlar verilib. Həmçinin label-ları da bura yaza bilərsiniz. Tərəfə düşəcək. Yaxşı, bu hissəni bağlayıram. İndi analizi hansı formada həyata keçməliyik, ona baxaq. Statistics-ə gəlirəm. Buradan Linear Model Unrelated var. Linear Regression seçirəm. Burada Archive var, bunu seçirəm. Bu tərəfdən də Gender-ı seçirəm. Həmçinin Anxiety-ni seçirəm və OK deyirəm. Yəndə görürəm ki, bu dəyər %5-dən kiçikdir. Mənim model uyğundur. Bu tərəfdəki datalarda onu göstərir ki, əmsallar statistik olaraq əhəmiyyətli sayıla bilər. Yəni, əhəmiyyətli olacaqdır məlumatlarımız. Daha sonra Statistics yerinə gəlib, buradan Regression Diagnostics-dən Specification testləri seçə bilərəm. Burada VIF dəyərini mən hesabla bilərəm. 1-ə nə qədər yaxınsa demişik ki, o qədər standarta uyğundur, yəni multikolinearlıq yoxdur. Həmçinin 1 bölək VIF olanda toleransı verir. Tolerans da 1-ə yaxınsa idealdır deməkdir. Daha sonra statistics-ə gəlirəm. Diagnostics-dən yenə həmin yerə qayıdıb, buradan heterostikastikliyi yoxlayıram. Okey dediyim zaman dəyər %5-dən böyükdür. Dolayısıyla deyə bilərik ki, heterostikastisi problemi də olmayacaqdır. Daha sonra statistics bölməsinə gəlirəm və buradan pro-estimation bölməsinə daxil olub prediction və bunu seçirəm. Buraya yazıram Z stud. Yəni biz bilirik ki, standartlaşdırılmış rezidual dəyərlərin student design dəyərlərini normal paylanmalıdır. Onun üçün bunu seçirəm. Okey deyirəm. Məlumatım buraya əlavə olundu. İndi normallığı eləmək üçün summaries, tables and tests bölməsindən distribution plots and tests. Buradan da Fransaya baxmırıq. Çünki bu da 50 dənədir də, 2000-dən çox deyil. Shapiro Wilkie seçirəm. Buradan da Z studu seçdikdən sonra okey deyirəm və buradakı göstəricinin %5-dən böyük olduğunu görürəm. Dolayısıyla deyə bilərəm ki, tələblər ödənilir. Əgər zaman time series məlumatlarımda olsaydı, durbin vasını da yoxlaya bilərdim bu proqram üzərində. Beləliklə deyə bilərik ki, bəli, bizim məlumatlarımız həqiqətən də standartlara uyğundur və model dəyərləri, yəni burada gördüyünüz bu koeffisientlər statistik olaraq əhəmiyyətlidir və betalar yerinə qoyulub hesablanıla bilər. Bunları biz deyə bilərik. Həmçinin də beta dəyərlərini görmək üçün də beləliklə Linear Regression Mass Reporting Standard Set Beta Coefficient seçərəm və burada beta dəyərlərini də həmçinin müşahidə edə bilərəm, yoldaşlar.